Kel pomidor tuzlayacağım. Pomidorları doğradım. Sarımsak, nane koymuşam. Üzerine tuz əlavə edəcəm. Ardasa 2 çay qaşığı qaynar-qaynar suyu əlavə edəcəm. Tam dolana qədər yox. Biraz saxlayacağım yer. Üzerine alma sirkəsi əlavə edib qapaqlarını bağlayacağım. Belə pomidor, kel pomidor tuzlaması çox dadlı alınır. Bankaları əvvəlcədən qaynarlamışam. Hadi ki mama sitesi. Kapaklarını bağladım. Hazırdılar. Meşədə biraz gəzək. Bu tərəfdə evlər, bu tərəfdə meşə. Körpüdən keçək. Suya axmır ki buradan tərəf. Bax, buyur ki. Ötüs dirika. Smarondinadan, yəni qara qaraqatdan mürəbbə hazırlayıram. İndiyə qədər heç vaxt hazırlamamışam qara qaraqatdan mürəbbə. İki dəfə də hazırlayıram. Mənə də maraqlıdır, dadı necə olacaq. Xoş qoxusu gəlir. Hazır olandan sonra göstərəcəm. Bir mürəbbə alındı, turş məzə. Parinikdə pomidorlar qızarıb, balaca pomidor çeri.
qara qaraqatlı pirok hazırlayıram. Çiçliyimi hazırladım. Klasik pirok içliydi, südlü, şəkər tozulu. Piroku qoyuram bişməyə. Tava pirogumuz hazırdır. Да, какой красивый пруд, да? Да. Какой пруд красивый. Насколько дорого будет стоить? Çiçəkləri qış üçün marazilka qoymaq üçün doğrayacağım xırda-xırda. Əvvəlcə qabuğunu soyuram. Çiçəkləri pomidorla, soğanla, biberlə, çəkilmiş ətlə bişirdim. I just wanna eat it.